qardaş həbs olunub, Sadrov qarında. Ona görə ki, qardaşıma həbs edirlər ki, mənim qardaşım öz cəmatımızın haqqını tələb edir. Ona görə ki, biz özümüzü hamımızı sizlərə seçmişik. Demək ki, İlham Əmir Əslanov, mənim qardaşım rayona gəlib, aptekdən dərman alanda mənlə bir yerdə, kəndə qaydanda qazel markalı maşınla, demək, Araz Mosul o yüzündə arxamızda demək bir Mercedes Prado, bir də ağ Niva gəlirdi. O şimdi neyse maşın saxlatdılar, mülkü formada özlərini təqdim eləmədilər. Qardaş, məni vurub itələdilər qırağa, qardaşımı qandırıb basdılar maşını aparda, bilmədim kimdirlər. Sonra mən qaynar xəttə zəng edib Daxişəv Nazirliyinə. Onlar dedi ki, bəs araşdıracaq. Neyse, mənim qardaşımı gətirdilər Sabraz rayonu idman kompleksinə. Hal-hazırda bildirmək istəyirəm ki, o idman kompleksi Cənab Prezidentin fərmanı göstərişi ilə tikilib. Təsəvvür olsun ki, indi olub işgəncə kompleksi. Çünki orada işgəncə veriblər ona, döyüblər. Sonra aparırlar polis şöbəsinə, birinci mavinin otağına, qollarını bağlayırlar stola, Rauf Məcidovun otağında. Qollarını bağlayırlar stola, orada döyüblər. Bu cinayətə müstəşəkli cinayət gəlirlər qarşı bazı. Bəli, bizim tirazı biləsin. Bəli. Ancaq rayon polisləri, Rauf Məcidov, bir də var orada Vüsal. Bunlar söhüşlərə bunu təhqir edirlər. Düzü, mən belə başlayacağım, mən qalışım o söhüşlərə layiq deyil, onların özləri layiqdir o söhüşlərə. Nəyəsə, sonra gətirdilər, hal-hazırda mən özümə türmədən gəlirlər bu dəqiqə. Mən də cavab yazıb ki, bəs qulağına xəsarət alınıb. Ədliyyə Nazirliyi siz bilirsiniz ki, bu türmənin həkimi rəy verib, düzgün rəy verib bildiyimizə görə ki, qulağına xəsarət alıb. Təsir olsun, ekspertiza bu rəyi vermir. Yenə müstəntiq, bizdən xəbərsiz ekspertizanı aparıb qardaşımın yanında, bunun qulağına baxmayıblar. Özü də mənə cavab yazıb ki, qulağına bir dəfə zidat çəkirəm, ağrıyı, malicə edilmir mənə. Və belə. Demək, baş prokurordan mənə məşğul cavab gəlir məşğula. Demək olar ki, cavab yazmayırlar. Heç bir şey yazmayırlar. Yəni, bunun qarşısını tuturlar, bax, bu formada olub belə köynəklə, altına rayon yerində bu köynəklə və şalvar üstünə atmırlar. Belə burada tapança olsa, rayonda bütün cəmat o görərdə. Məsələn, şahidimiz də var yanımızda. Demək, istindən göyə araşdırır ki, köynə bunun şalvarın üstündə olur. Üstündə. Tapança da köynənin altında olur. Aslında bu yalandır, bu köynə, bak bu köy belə formada olur benim yanımda. Bu tapança da bu gövkə bilər de burada. Hə. Yox, belə hələ ki, iş düzgün aparılmır. Şərrəmdə necə olur? Bəli, şərrəmə ilə tutar. Sonra qaytarıb gətirdilər həyətə. Qapılar sındırdılar, cəhamatı orada qadınlara əl qalxızdılar, mülkü formada hamısı. Sonra, demək, rəisin birinci mavini, Rahim Məcidov işlədə və cəhamat soruşdu və nə məsələ bu? Deyir ki, nazir tədbir keçirilir. Nazir dedi, nazir tədbir keçirilir, gedib kimdir ki, tapanca qurdu. Bu cinayət işi olsa tutdu, nə qədər şəhər yetmişsiniz zamanda? Adım olur, nazir tədbir, atırlar hamısı Rahim Məcidovun üstünə. Vatandaşın evində nazir tədbir keçirilir. Bəli, bu nədir də? Nə icra nümayəndəsi olub, nə bələdiyyə olub, nə şaşlı olub, heç kimin xəbəri olmur. Mülkü formada heç bilməsə kimdir? Fəhlən, təbəcəklərlə lazım, köyə çatdır. Demək, bir aydır. Bir aydır, bir ay tamam olub, 300 nəfərə yaxın prezidentə müraciət olunub. Bir aydır, hələ də bunun cavabı yoxdur. Nə doğru yedir? Qasımbəli kəndi, Əsgərbəli kəndi cəmatı, yuxarı axtası, Muradbəli kəndi cəmatı, 300 nəfərə yaxın pasport nömrəsi imzası ilə. Verilib prezid aparatına, hələ bir ay tamam olur. Hələ cavab gəlməyib buna. Çox məşğul, hələ cavab gəlməyib. Sonra, Daxişəv Nazirinin mətbuat xidməti azadlığa intervi verir ki, İlham Əməsənin Sabahodan polis şöbəsində saxlanılmayıb. Ancaq yalan məlumatdır. Bir dəqiqə özü Sabahodan da polis işləri özləri deyir ki, İlham Əməsənin döyə-döyə gətirilmişik polis şöbəsinə. Sonra başçının birinci mamuruna intervi verib, azadlıq qəzisində intervi verib ki, bizim bundan xəbərimiz yoxdur. Ancaq üç gün, bu həmin Bansın Kerazın əməkdaşları polis zabitləri yatıblar idman kompleksində. İdman kompleksində yatıblar, bu nə təbii olur, sən başçının birinci mavinisən, başçı özü də onda məlumat çıxmamışdı, nə təbii olur, sənin xəbərin olur, yaş xəbərin yoxdur. Bəs bu idman kompleksinin müdürü var, çağır onun yanında gör, kimdir var?
Niye yatırdınız onu? Yedirip yatırdınız orada. Dördüncü müşteri ilham evden sonra çıkmamıştı. O da biraz kızdırma sonra da özü bunu çağırırlar ki icraya gel. Orada Nazım Sultanova şöbe müdürü. Bu da gelmedi. Biraz hastalanmışam gel hemen. El oldu üç gün evden sonra çıkmadı. Dördüncü gün çanda bunu tuttular. Böylece oldu. Özü gün eminlik gözleriyle ki evde tutmak istemiyorlar da. Boşluk yolda tutmak istediler ki hiç kim olmasın orada. Her yerde hiç kim yok idi. Tutulan yerde hiç kim yok idi. Bir meneydi bir de gazet sürdü. Yok şahit bir meneydi bir de gazet sürdü şu oraya. Adı Halid'di. Ve boşluk yolda tuttular. Yani maşında avantalar katında tapancanı diye çeşitler benim belime. Dediler ki bunu senin kardeşim benim. Bak böyle iş her şey düzgün aparılmıyor. Özü bir defa türmede hazır oradan gelerek başında ağırlar, kulağında hesaret, kabakaları ezilir, bakılmır böyle. Ben özüm şahit olacağım, başka bir kulağında ezilmeyeceğim. Hele iki defa müstendik yanına gelirken ben kabullemeyeyim, hele çağırmayayım. Hadi innen böyle çağırsa da gelmem o yanına. Yani şahit dindirmemdi mi? Şahit mi? Sözünü çağırmalıdı, ben çağırmalıdı. Efendim şahit gelişiyor ha. Ben çağırmayayım. İki defa gelirken kabullemeyeyim diye çağıracağım. Ama gelmeyeceğim çağırsa da.